Azərbaycanda 2017-2018-ci dərs ili bu gün başa çatıb. Bu münasibətlə ölkənin bütün ümumi təhsil müəssisələrində son zəng çalınıb. Təhsil Nazirliyindən verilən məlumata görə 2017-2018-ci tədris ilində 9-cu sinifi 111.257, 11-ci sinifi isə 83.001 şagird bitirir. 2018-2019-cu tədris ilinin əvvəlinə Respublikanın ümumi təhsil məktəblərinə gələcək 1-ci sinif şagirdlərinin sayı isə 165.780 proqnozlaşdırılır. Son zənglə əlaqədar iyunun 14-də Baş Polis İdarəsinin polis qarnizonu gücləndirilmiş iş rejimində çalışır. Paytaxtda fəaliyyət göstərən bütün məktəblər polisin nəzarətində götürülüb və orta məktəblərin birləşdiyi ərazilərdə polis naryadlarının sayı artırılıb. Qeyd edək ki, Azərbaycanda tədris ili sentyabrın 15-də başlayıb, iyunun 14-də başa çatır.